Bizə Şuşaya qovuşduracaq yolun tikintisi sürətlə davam etdirilir. Ərazidə aparılan genişmiqyaslı işlərə 2 türk və 1 yerli şirkət cəlb olunub. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin şöbə müdiranları Nəcəfli qısa zaman kəsisində 2 hərəkət zolağı enində çınqıl örtüklü yolun inşa edildiyini açıqladı. Yol təhvil verildikdən sonra sürücülər Şuşaya doğru rahat hərəkət edə biləcəklər. Və buna paralel olaraq da yeni yolun inşası davam etdiriləcək və bu ilin sonuna qədər biz planlaşdırmışıq ki, həmin avtomobil yolu tam olaraq inşə olunub yekunlaşdırılsın və 4-6 hərəkət zolaqlı olmaqla bu yolun inşası aparılır. Relefin imkan verdiyi əraziyə qədər 6, artıq çətin relefə malik olan ərazilərdə isə 4 hərəkət zolaqlı olmaqla yolun inşası həyata keçirilir. Bu il həmçinin biz planlaşdırmışıq. E, deməli, Kəlbəcər, isti su Kəlbəcər, Laçın, Qubadlı, Laçın, o cümlədən də Horadiz, Mincivan Ermənistan sərhədinə qədər olan magistral yolun və respublika əhəmiyyətli yollarının inşasını həyata keçirə. Artıq bununla bağlı layihələndirmə işləri aparılır. Yaxın da tərzində e, ictimaiyyətə daha ətraflı bu layihələr barədə ətraflı məlumat veriləcək və planlaşdırmışı qısa müddət tərzində bu istiqamətlərdən də e, yolların inşasına start verəcək. Suqovşan və Talış istiqamətində aparılan işlərin birinci mərhələsi artıq yekunlaşdırılıb. Yola asfalt beton örtüy döşənib və yol nişanları quraşdırılıb. Artıq həmin yoldan Tərtərşəhrinin Suqovşan və Talış kəndlərinə rahat gediş-gəliş təmin olunub. Bu il həmçinin Talış kəndindən Goranboyun Tapqaraqoyunlu kəndindən keçməklə Naftalan şəhərinə qədər yeni yol inşa ediləcək. Xatırladakı ümummülilikdə işxaldan azad olan ərazilərdə 2261 kilometr avtomobil yolu var ki, onlardan 833 kilometri respublika əhəmiyyətli 1770 80 kilometri isə yerli əhəmiyyətli yoldur.